xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Ölkə ərazisindən atmosfer cəbhəsinin keçməsi nəticəsində gecə saatlarından hava şəraiti dəyişib. Respublikanın əsasən şimal və qərb rayonlarında yağıntı müşahidə olunub. Oxu24.com-un məlumatına görə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib. Onun sözlərinə görə qərb küləyinin sürəti saniyədə 30-34 metrədək güclənib. Bu proses gecə ərzində Respublikanın demək olar ki, əksər rayonlarında müşahidə olunub. Xidmət rəisi qeyd edib ki, bugün saat 10-11 radələrinə dək Abşeron yarımadasında fasilələrlə yağış yağacağı gözlənilir. Artıq gündüz yağışın tədricən kəsilməsi proqnozlaşdırılır. Bugün ərzində Abşeron yarımadasında güclü külək əsəcək. Küləyin ani maksimal sürətinin saniyədə 30 metrə çatacağı ehtimal olunur. Gecəyə doğru külək mülayimləşəcək. O, əlavə edib ki, mayın 11-dən 14-dək ölkə ərazisində xoş hava şəraiti müşahidə olunacaq. Zəif külək üstünlük təşkil edəcək. Havanın temperaturu get-getdə yüksələcək. Hətta mayın 12-14-də paytaxtda maksimal temperatur 25-27 dərəcə, Respublikanın aran rayonlarında isə 30 dərəcəyə dək yüksələcək.